Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu gün sizinlə qəbul imtahanına tez-tez düşən aktual olan ünvanlardan birindən MAK ünvanla bağlı suala baxırıq. Sualda deyilir, düzgün yazılmış MAK ünvanlarını seçin. Gəlin əvvəlcə xatırlayaq ki, MAK ünvanı necə olurdu? Yadımıza salaq ki, MAK ünvanı 6 oktetdən ibarət olurdu. Oktetdə olanlar hansılar idi? A-dan F-ə qədər hərflər, 0-dan 9-a qədər olan rəqəmlər olmalı idi. Əlavə olaraq şərtimiz var idi. MAK ünvanı ilk oktet sıfırla başlaya bilməzdi və hər oktetdə yalnız 2 simvol olmalıdır. İndi isə gəlin bildiyimiz məlumatlara görə sualımıza baxaq. Birinci variantda baxaq, burada L hərfi var. A-dan F-ə qədər olan hərflər olmadığına görə birinci yanlışdır. İkinci, şərtlərimiz, hər bir oktet şərtlərimizi ödəyir. Üçüncüdə, oktet sayına baxaq. 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə oktet var. Demişdik, MAK ünvanı 6 oktetdən ibarət olmalıdır. Dördüncüyə baxaq. C hərfi var. F-dən F, C. Sonra gələn hərflər olduğuna görə götürə bilmərik. Əlavə olaraq B11 var. Demişik, hər oktetdə yalnız və yalnız 2 simvol olur. Dördüncü getdi. Beşinciyə baxaq. Şərtlərimiz ödəyir. 6 doğrudur. Yedincidə isə J hərfi var, olmaz. M hərfi var. Oktetdə 3 dənə simvol var və 7 oktetdən ibarətdir. Sanki 7-ci bütün problemləri özündə birləşdirir. Doğru cavabımız 2, 5 və 6-dır.